Kimler geldi? Kimler gitti? Bu dünyadan, bu dünyadan. Kimler geldi? Kimler gitti? Bu dünyadan, bu dünyadan. Arif olan nakam gitmez bu dünyadan, bu dünyadan. Arif olan nakam gitmez bu dünyadan, bu dünyadan. Doğrudan da kimler geldi, kimler gitti bu dünyadan? Öz Azerbaycan'ın tanınmış siması, milyonların sevdiği Yaşar Nuri'dir. Yaşar Nuri ustad sənətkarıydı. Ülker, bəs sizin için o kim idi? Mehriban bir ata. Bəli, ilk önce bu verilişdə olmağım için çok şadım, düzdür, çok heyecanlıyam. Çünkü atama ait olan her bir verilişdə veya her bir söhbətdə ben çok heyecanlı olurum. Çünkü hem şey hissedirəm ki, o haradasa buralardadır. Yani öyle bir hissim olur. Elbette ki, o sənətkar olub, düzdür. O xalqın sevimlisi olub, şəxsiyyət olub. Ama bugün atam olarak danışaram. Ne bileyim, bilmirəm. Siz isə yenə də o üzdəsiz. Olmaq istədiyiniz üzdə, görmək istədiyiniz üzü görəcəksiniz. Xalq artisti. Milyonların sevimlisi Yaşar Nuri. Kimin ağlına gələrdi ki, dostları tərəfindən çox-çox sevilən, kollegalarını, dostlarını, tamaşaçılarını həmişə gülüşə boğan bu insan həddindən artıq zəhmli biriydi. Sovetski məhləsində böyümüş, uşaqlıqdan toylarda pambıq ləqəbi ilə məşhurlaşan Yaşar Nuri evdə elə əsil sovetski kişisi idi. Ülker, maraqlıdır. Belə zəhimli bir ata sizə evdə hansı yasaqları qoymuşdu? Mənim atam bizə heç vaxt yasaq qoymayıb. Yəni, belə deyək ki, onun bircə baxışı, bircə belə duruşu bizim üçün yasaq idi. Yəni, onun nəsə bizə sözü olanda belə o bizim üzümüzə onu deməzdi. Həmişə anama deyərdi ki, məsələn, get qızıva dinən filan şeyi belə eləməsin. Get qızıva dinən filan şeyi. Yəni, bir dəfə hətta yadımdadır, bir kiçici episod danışım. Mən 11-ci sınıfı təzə qutarmışdım, bitirmişdim. Üzr istəyirəm, biraz ruj da belə çəkdim. Dodaq boyası. Hə, dodaq boyası çəkdim. İndi bir xanımam da istədim. Bizə qonaqlığa yedirdik. Nəsə getdi qonaqlığa, orada gördüm. Belə başını qaldıranda, orada baxdı mənə, belə baxdı, bir də belə baxdı, üzünü çöndərdi, mamaya belə elədi. Nəsə və qulağına pıçıldadı. Mamam gəldi bu tərəfə, dedi, sən mənim mamanın canı, get, dedi, pamadanı sil. Dodaq boyasını sil, dedim, bəs niyə? Dedi, aton dünyanı dağıdır ki, bu nədir, nə məsələdir, neynir bunu çəkib? Yəni, bizim üzümüz onu deməzdi, yəni arada pərdə var idi. Ona görə də artıq əsli hərəkətlər eləməmişik ki, atamdan söz götürək. Yəni, o bərədə. Ona görə yasaqlar da, deyirəm də, o baxışlar bizə, yəni, meştibat kimi bir insan oldu da, belə desək. Yəni, mən həmişə deyirəm ki, o bəyin oğurlanmasındakı obrazı atamın həyatdakı obrazıdır. Yəni, eynən o xarakterli bir insan olur. Elə o məsələ ilə bağlı da danışacaq, amma hal-hazırda toxunmaq istəyərdik o mövzuya ki, onun pedagoji fəaliyyətidir olub. Bəli, bəli. Sevimli aktor, aktor sənətinin incəliklərini öz tələbələrinə öyrədərdi. 4 il bizə institutda dərs dedi. Yaşar müəllimi biz mülayim, səmimi, sevilən aktor kimi tanıyırdı, amma çox bu səmimlikdən başqa o çox ciddi adam idi. Keyfi yaxşı olanda bizi tərifləyirdi. Amma yox, başqa vaxtlar gələndə çox ciddi idi. Çox da tələbkar idi. 2 il artıq onun qarşısında imtihan verdim. 3-cü, 4-cü il biz məndən soruşmadan mənə 5 yazdı. Dedim, niyə 5 yazırsınız? Mən 5-ə layiqəm ki. Deyirdi, bilirəm ki, sən aktor olmayacaqsan. Biz mən fəxr edirəm ki, onun tələbəsi olmuşam. O deyirdi ki, hansı sənətdə, hansı peşədə olursunuz olun, orada yəni sayılıb seçilən şəxs olun. Canlı efirdə söyləmişsən, sifətsən.
Ama neye göre demişti bilmiyorum. Deyir, sen sifətsin, öyle böyle ağız dolusu söylemişti. Ama bilmiyorum neye göre deyirdi. Ben Bakıda değildim o dünyasını değişende. Eşitlerinde de oradan çok pis oldum. Hem de bilirsiniz, Yaşar Məlimin xəstə olduğunu bilirdik biz. Bilirdik ki, nədən xəstədir, o əziyyət çəkdi neçə illər. Türkiyədə müalicə oldu, bir dəfə yaxşı oldu, gəldi. Bir şey deyim, deməli, gəlib Türkiyədən, biz də o vaxt veriş çəkirdi, Ərzağa verişi, bunun evinə getdik qonaq. Çox əsəbi idi. Qışqırdı elədi mənim üstümü. Yoldaşı Rəhmi xanım deyir, ay Zahur, sən necə dözürsən? Deyirəm, deyirəm, müəllimim də. Onsuz da deyirəm, bütün günü deyirəm, insta da belə idi. İndi biz deyirdik ki, burada oturma, orada otur, belə çəkək, bu rakustan çəkək, belə edək. Qışqırıb, bağırıb bizi şey elədi, biraz da acıladı. Rejissor da başa düşdü, sonra yəni biz çəkdik həmin çəkiliş prosesi həyata keçəndən sonra, da bitəndən sonra, sonra dedi ki, bağışda da belə-belə. Üzbəüz görsəydim, söylərdim ki, Azərbaycan incə sənətində, Azərbaycan kinosunda, Azərbaycan teatr sənətində çox boşluq qoydunuz, getdiniz. Sizi sevən, sizin üçün Darxan, çox kəslər var. Bəli, yeriniz görünür Yaşar. Bəli, bəli. Görürsünüz, Zaur Kemal da deyir ki, o tələbələrinə qarşı da ciddi idi. Bəli, çox. Çox nadir hallarda zarafat eləyərdi. O... Ülkər, bəs heç elə bir tələbəsi varmı ki, məsələn, evdə də onun haqqında deyərdi ki, o mənim davamçım olacaq. Yəni, onu daha çox qiymətləndirirdi. Yox. Yox, olmuyor. Yox, yox. Çünki düzdür, istedadlı uşaqlar olub incəsənətdə. Bəlkə də o bilib də, indi o vaxt mən tanımamışam axı. Amma bugünkü gün üçün yəni, belə bir davamçı mən görmürəm. Amma düşünürəm ki, bəlkə də bizdə çox istedadlı cavanlar var, bəlkə də ola bilər. Demək istəyirəm ki, bugünkü gün onun insta dediyi tələbələri var. Müğənnilərin arasında da çox da onun tələbələri. Yəni bir-bir adını Zülfiyyə xanımdır, Faiq Ağayevdir, Ülvir Şirondur, İzzət Bağırıvdır. Yəni çox düz Zülfiyyə xanım dedim. Yəni çox tələbələri var ki, bugünkü gün hamısı maşallah efirdədir, oxuyur. Yəni müğənnilik eləyəndə belə insanda o aktyorluq, aktrisalıq olmalıdır. Çünki sən o musiqini obraz olaraq insanlara çatdırmalısan, mən belə düşünürəm. Düz. Biz bilirik ki, daha doğrusu bunu hamı bilir ki, Yaşar Nuri görkəmli aktyor Məhəmməd Sadıq Nurinin oğluydu. Bəli. Və bir gün onu məktəbə çağırırlar ki, Yaşar müəllim, o vaxt balaca olan Yaşar, pəncərənin şüşəsini qırıb. Olar, o qırar. Amma atasını görəndə Məhəmməd Sadıq Nuriyə görə bu günahını Yaşar Nuri üçün keçiblər. Özü olmasa da adı sizi hələ də qoruyur. Bəli. Yəqin ki, bir ömür qoruyacaq. Mən belə düşünürəm. O mənim üçün bir günəş idi. Sevimli tələbəsi, bayaq da adını çəkdiniz. Xalq artisti Faiq Ağayev onun haqqında belə deyir. Və deyir ki, ən böyük dərsimi içim ağlaya-ağlaya gülməyi məhz müəllimim Yaşar Nuridən öyrəndim. Mən xoşbəxt insanam ki, Yaşar Nuri kimi bir dahi aktyorun tələbəsi olmuşam. Yaşar müəllimi pərişan halda görmədim. Negativə köklənmiş görmədim. Hətta dünyasını dəyişməzdən bir neçə gün öncə görüşmüşdük. Onda belə çox böyük nikbinlik var idi. Həm danışığında, həm davranışında. O heç vaxtı dünyanın çətinliklərinə boyun əymirdi. Əksinə çox belə sözün həm hərfi, həm məcazi mənasında dik duruşu var idi. Gəlib bir gün mənə zarafatla dedi ki, mənə həmişə soyadımla müraciət edərdi. Ağayev, televizoru yandırıram sən, radionu yandırıram sən, soyuducuya qorxa-qorxa yaxınlaşıram. Yaşar müəllim bəzi xasiyyətlərinə görə, davranışına görə mənə atamı xatırladırdı. Xəstəliyə təslim olmadı, döyüş edirdi. Təbii ki, psixologum, elə bil atamın pis olmasını görürdüm. Amma özün nikbin idi deyə, özü gülümsəyirdi deyə, yəni mən də məcbur gülümsəyirdim. Bax, onda mənə Yaşar müəllimin öyrətdikləri kömək etdi, karıma gəldi ki, mən içimi ağlaya-ağlaya özüm gülsün və söhbət eləyəm. Bir günəşdi də mənim üçün, aktor sənətində Azərbaycanda bir günəşdi. Böyük bir şəxsiyyət idirdim, çox pis idi. Biz onun ailəsi ilə də əlaqə saxlayırdıq və saxlayırıq da. Həm övladları ilə, həm Rəhmə xanımla. Və doğmamı itirdim, nə deməliyəm ki? Təbii ki, içim sındı.
Ustad, eminim ki yerin rahatdır. Sən Allah'ın sevimli bəndələrindən idin. Və eminim ki, indi də Allah'ın sevimli bəndələrindənsən. Görüşənə dək ustad, gəlib əlimdən öpəcəm. Hə, o yüzdə görüşənə dək Faiq ağaya qeyd eləyir və deyim ki, sözünüzü təsirləndim biraz, mən də təsirləndim. Faiq ağaya görsünüz necə danışır? Biz elə insanlardan müsahibələr götürdük ki, onların arasında ustad sənətkarın haqqında belə bir söz deyirlər. Yaşarın verdiyi məsləhəti 15 ildir xırdalayıb xərcləyirəm, qutarmır ki, qutarmır. Və siz onunla nə öyrəndiniz? Nələri öyrətdi sizə? Oy, mənə... İnanırsınız, mən uşaq olanda, belə deyək də... Mənim atam mənə, belə deyim də, güclü olmağı öyrədib. Mənim atam mənə sınmamağı öyrədib. Mənim atam mənə qürurlu olmağı öyrədib. Yaltaqlıq eləməməyi öyrədib. Yəni, həmişə... Nə olur olsun, başını dik tutmağı öyrədim. Nə bilim, o insan, mən sizə bir sözümdə, biz günümüzün çox vaxtını anamızla keçirdirdik. Amma mənim atamın, yenə deyirəm, mən belə insanı görməmişəm də, bu insan evdə çox danışmırdı. Amma elə bir hərəkətləri var idi, elə bir, sizə necə başa salım, məsələn, biz otururduq, tam 4-5 nəfər idi, deyirik, gülürük, bibi qızı, xala qızı da. Məsələn, burada stakan, orada semiçika filan belə də otururduq. Bu insan indi gəlib demək istəyir ki, yəni bu məclis dağılmalıdır da. Yəni gəlib deyirdi, öz-özünə belə baxırdı bir dənə, o baxış o deməkdir ki, yəni durun kuxnadan çıxınamız. Yəni mənim atam heç vaxt bizim üstümüzə qışqırmayıb, pis söz deməyib. Amma çox şeylər öyrədib mənə. Mən elə bildim ki, mənim atam həmişə yaşayacaq. Amma indi başa düşürəm ki, insan həyatda hər şeyə hazır olmalıdır. Düzdür. Deməli, Yaşar Nurinin anası elə subay vaxtlarından ona deyərmiş ki, gedib yata yalana ilişərsən, bilmərik kimdir, gətirib salarıq ailənin içində, sənə qızı da özüm seçəcəm. Elə onu seçdiyi xanım, ananız Rəhmə xanım oldu. Bax, bayaqdan danışırsınız, Ülkər. Yaşar Nurinin evdə olan zəhmindən, yəni... Tam fərqli bir insan olmağımla. Bax, onun o zəhminə dözmək, onun o damarını tutmaq çətin məsələ idi. Rəhmə xanım hansı fədakarlıqlar elədi? Mənim anam demək olar ki, bütün həyatını atama qurban verdi. İşini də, sənətini də. Mən həmişə anama deyirdim ki, sən bir başqasan da, yəni şəxsən mən, Elə bir insana dözə bilmərəm, bilmirəm, ya gələk o qədər onu sevəm, nə bilim, bilirsiniz necə idi, mənim, bax, atam evin içində fırlanırdı, anam da onun arxasınca fırlanırdı. Bax, bayaq bir sözdədiniz, elə o ifadəyə gəlmək istəyirəm ki, yəqindir ki, bəyin oğurlanması filmində İsrafil obrazına baxdıqca sizin atanızdan olan nələri sizə xatırladıb. Doğrudan o qədər qəliz bir adam idi. Çox. Mənə hərdən anam deyir ki, atavızı oxşamışsınız, ikiviz də qəlizdik də. Yəni, çox qəliz. Belə bir qəliz adama dözmək doğrudan da insandan bir qadından fədakarlıq, dözüm, səbir tələb eləyir. Sizcə Rəhmə xanımı belə dözümlü olmağa, fədakar olmağa vadar eləyən nə idi? Bilirsiniz, O vaxt belə bir şey var idi da, yəni mən həmişə anama sual vermişəm. O da mənə cavab verib ki, bizə deyirlər ki, yəni ailə o demək idi ki, sən getdinsə oturmalısan. Bəs heç küsürlüyü olmurdu aralarında, xeylə belə şeylərə görə. Mama bizə danışıb ki, güya bunlar dalaşıblar, mən balaca olmuşam, mama mənə götürüb qucağına gedib, evdən küsüb də öz aləmində. Bir gün, iki gün, üç gün görüb atam heç bunu axtarmır. Heç zəyin deyiləmir. Özü yığıb ki, bəs sən maram, deyir, mən sən evdən qollamamışam, necə getmirsən, elə də gəl. Amma gəlmişik küskürlük məsələsinə, Ülkər. Yəni, bildiyimə görə, ailə qurandan sonra
Öz balaca kızıyla da, erköyün kızıyla da Yaşar Nuri bir qədər küskün olub. Küskün olub deyəndə ki, həmin insana mənə vermək istəmirdilər. Mən də yekə başlığıma belə deyək də saldım ki, yox, mən sevirəm, mən gedirəm. Amma əslində o insanı atam bir dəfə gördü və ilk görüşdən də mənə dedi ki, qızım, ondan sənə yoldaş olmaz. Dedim, yox, mən o insanı dedi, onu da özüm bilərsən. Mən ailə qurandan sonra nəsə narazıçılıqlar çox oldu. Necə oldu ki, o insan çıxdı, getdi Azərbaycandan və mən də onu qəbul eləmədim. Və bildim ki, orada başqa bir məsələ var, başqa bir insan var. Ona görə onu özümə qəbul eləyə bilmədim, sıxışdıra bilmədim. Heç peşman da deyiləm. Peşman deyiləm ayrılmaqma, amma peşmanam ki, gəri atama qulağı sardım. Niyə mənədən küsüb? Mən ayrılandan sonra o məndən küsməmişdi. Yəni, küsmək kimi deməyim. Sadəcə mən utanırdım evə gəlməyə ki, mən atamın, belə deyək də, ümidlərini puç elədim. Yəni, o mənada. Gerçəkdən də ailə sirli sandıq kimidir. Maraqlıdır ki, yenə deyirəm, öz dostlarının, kollegalarının yadında baməzə adam kimi qalan Yaşar Nuri evdə çox zəhmli idi. Amma dostlarının arasında necə idi? Yaşar Nuriyev deyəndə neçə-neçə obrazlar gəlirdir. Nə qədər aktyorlarımızla oynayıb, səhnəni varlığı ilə sözsüz də səhnəyə çıxanda sözünü deyirdi. Gözəl insan idi. Valla, çox gözəl insan idi. Zarafatları var idi. Mən Yaşar müəllim xəstə olanda da Türkiyədə gedmişdim yanına. Mən pis oldum ağla, mən bilirsiniz də kövrəyəm. O dəqiqə gözlərim yaşar. Amma Yaşar müəllim yenə zarafatından qalmırdı. İnanın, bir anın içində zarafat elədi, danışdı. Heç elə bir xəstə deyil. Xəstəxanadan çıxıb, qızımın doğum günü idi, yadıma gəlir, əməliyyat olmuşdu. Uşağı qıcağına götürür. Ay, deyirəm, Yaşar müəllim götürməyini, qıcağına götürmə zərərdir. Yəni, heç o xəstəliyini bildirmədi ki, heç bilmədi ki. O həyatda görəndə onu kim gördü ki, xəstədir bu? Heç kim bilmədi. O xəstəlik onun içində idi. Mən o aktyor kimi hamı ona baxırdı. Heç o xəstəliyi içində yəni ki, canı ağrıyırdı. Ona mı tamaşaçılara bildirmirdi. Valla, axırıncı elə mənlə oynadı. O heç onu da heyf sonra, premyeralardan sonra gəlib oynaya bilmədi. Xəstələndi elə Agafya Tixınovna da. Oynayırdı. Çox qəribədir ki, o obrazı, onun da dublioru Elçin idi, Həmidov. Elçin də, yəni bu obrazda Elçin də ikinci premyerada gələ bilmədi. Gündüz məşq eləyəcəkdik, oynaya bilmədi ikinci premyerada, o da dünyasını dəyişdi. Yaşar Nureyev heyf, çox tez getdi. Bir sualım var. Bəli. Gəlmiş keçmiş aktorlar arasında Yaşar Nuri və Firəngiz Mütəllimova. Yeganə aktor və aktrisa idilər ki, onları bir-birinə xalq yaraşdırdı. Səni axtarıram tamaşasından sonra, tele tamaşadan sonra. Hər kəs onları sevgili bəllədi. Ülkər, buna münasibətiniz necə idi? Mən hara gedirəm, bilirlər, məsələn, Yaşar Nurin qızıyam, məndən soruşurlar ki, Ülkər xan, bir söz soruşa bilərik sizdən. Vallahi Allahın olsun, bilirəm ki, o sözü soruşur. Deyirəm ki, bəli, sevib. Mən artıq o suala hazıram. Yəni, mən düşünürəm ki, bu sevgi də olmuyor. Bilirsiniz, bu nədir? Bəzən iki insan bir-birinə çox bağlı olur. Başa düşürsünüz. Yəni, burada söhbət... Ruh bağlılıq söhbəti var. Məsələn, insan var ki, həyatında bir insan var da, amma o onu sevmir. Mən özüm də bunu yaşamışam, mən o insanı sevməmişəm. Amma onu düşünəndə belə mənim gözümdə yaşam ələ gəlir. Mən o insanla bir yerdə deyiləm. Mən o insanla bir yerdə ola da bilmədim, ola da bilmərəm. Amma o insanı hər xatırlanıb mən bir təhər belə xumarlanıram, gözüm dolur və istəyirəm onu görmək. Amma onu hiss edirəm ruhən. Yəni, bunu mən sınamışam. Mən bunu sınamışam, hiss eləmişəm, o insan həmən mənə zəng edib. Yəni, demək istəyirəm ki, bəzən biz sevginə, ruh bağlılığını, bir-birinə bağlanmağı səhv salırıq. Amma sevgi ölür, gedir, bitir. Valla, sevgi mənim üçün yoxdur. Amma insan ki, bir-birinə bağlanır, ha. Mən düşünürəm ki, mənim atam Firəngiz xanımı çox bağlı olub.
Onlar ruhen birbirlərinə çox bağlı olub. Çünki Firəngiz xanım atamla bağlı heç bir efirə gəlmək istəmir, heç bir yerə çıxmaq istəmir. Mən onu pis başa düşmürəm, pis qəbul eləmirəm. Çünki o hər dəfə onu yaşayır, ona çətindir. Çətindir. Onlar neçə il bir yerdə səhnə... Adi siz də mənim atamla səhnə apadır. Görürsünüz, mən səhnəyə çıxsaz bu dəqiqədə, məsələn, siz o boşluğu hiss eləyəcəksiniz. İndi təsəvvür edin, bunlar neçə il bir-birinə çiyin-çiyinə çalışırlar. Elə səhnəmizin dəyərlisi, sevimlisi, xalq artistimiz Firəngiz Mütəllibova da bu sevgini peşəkar ifaçılıq, hörmət kimi təqdim edir. Mən çox xoşbəxtəm. Demək olar ki, mənim ilk televiziyada tərəf müqabilim Yaşar Nuri kimi sevilən bir sənətkar oldu. Sən axtarıram bağışla və səndən xəbərsiz televiziya tamaşasında elə bil ki, onunla mən təqdim olundum. Və bu da mənə çox böyük uğur gətirdi. Ondan sonra bizi o qədər bir-birimizə yaraşdırdılar. Hətta tamaşaçılar bizdən xəbərsiz bizi evləndirdilər də. Bir dəfə Moskvaya qastrol səfərinə gedirdik. Yaşarla belə bir gedəndə gördük ki, belə bizə yaxınlaşdılar, tanımadığımız hansı, indi bilmirəm, rayondan idilər ya hardan idilər ki, ay Allah deyir, sənə şükür, mən sənə deyirəm ki, bunlar evlənib, inanmırsan deyir, bir yerdədilər. Biz artıq alışmışdıq bu cür, yəni biz olan münasibətə, tamaşaçıların o sevgisindən doğan bu istəyə. Ona görə də ikimiz də güldük, keçdik, getdik. Və mən sonuncu dəfə Yaşarın yanına gedəndə, xəstə olandı o Türkiyədə. Mən getdim, dedim, gördüm bütün orada tibb bacıları, həkimlər, hamısı gəlir qapıdan belə mənə baxır, gedir, mənə baxır, gedir. Mən də Yaşara dedim ki, bunlar xeyir ola. Dedi ki, rəhməsən, şəkilini göstərib onlara ki, bəs bu qadını mənim kocam çox sevir. Dedim belə, dedi ki, hə, onlar da hamısı diyanıblar, o həkimlər, tibb bacıları çağırıb Yaşar. Dedim ki, Yaşar bəs Rəhmə xanımanı gəlməyib elə. Dedi, yox, bəzi sənət var, onları götürüb səhərə gəlməlidir. Mən də dedim ki, ay həkimlər, ay tibb bacıları, bax görürsünüz, siz Rəhmə xanımı sözünə inanmayın. Bu qarı, bu kişini o qədər sevir ki, görürsünüz ki, bundan ötürü Azərbaycandan bura gəlib. Mən tez-tez Rəhmə xanımdan əlaqə saxlayırdım, onun səhəti ilə bağlı. Burada dedilər ki, komaya girib. Hətta Rəhmə xanım dedi ki, vəziyyəti çox ağırdır, bilmirik. Bu komadan çıxacaq, çıxmayacaq. Axşam saat gecə 3 olardı, telefonum zəng çaldı. Mən adətən tanımadığım nömrələrə gecə heç vaxt cavab vermirəm. Amma elə bil kimsə dedi ki, bu zəngə cavab ver. Mən götürdüm, bir nəfər dedi ki, bəs Yaşar Nuri sizlə danışmaq istəyir. Bir sevindim. Dedim, ay Yaşar, deyən bu dəqiqə səni yığıram. Dedi ki, yox, narahat olma. Pul həkimə yazılır, həkimin telefonudur, rahat danış. Yəni, orada da zarafatından qalmadı. Çox sevinirəm ki, onun balaca nəvəsinin, özü görmədiyi nəvəsinin adı da mənim oynadığım obrazın adını daşıyır, Gülnar. Allah, məsələn, o obrazda Gülnarın çəkdiyi heç bir əzab-əziyyəti həyatda bu balaya yaşatmasın. Allah Yaşara qəni-qəni rəhmət eləsin. Bir də belə bir sənətkar dünyaya gəlməyəcək. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan Arif olan naçan getməz bu dünyadan, bu dünyadan. Arif olan nakam getməz bu dünyadan. Ülkər, atanız nəyin niskili ilə getdi, nəyin nakamlığını yaşadı? Mən onun iç dünyasını bilə bilmərəm axı. Bildiyimizə görə həmişə deyərmiş ki, atam yazıq bu qədər teatr sənətində Məmməd Sadıq Nuri üçün. Yəni, ad almadı. Hə, onun niskilini çəkərmiş. Onun niskilini çəkməyib. Çünki onun atasının almadığı bütün adları mənim atam aldı. Və o, mənim babam dünyasını dəyişəndə atam ona söz verdi ki, sənin ala bilmədiyin adların hamısını mən alacaq. Amma baba olmamağı ilə bağlı da. Yəni baba olmamağı bir sizlə cəhərbətdə ən böyük arzusu idi. Çünki Firəngiz xanım da qeyd elədi ki, üzünü görmədiyi nəvəsi. Bəli, ən böyük arzusu idi ki, nəvəsi olsun, ən böyük ya. Yəni, bəlkə də Gülnar olsaydı, atamın xəstə olan vaxtına düşsəydi də Gülnar, bəlkə də Gülnarın eşqinə o yaşayardı. Yəni, mən belə düşünürəm. Çünki bayaqdan danışırsınız, fikir verirəm ki, Rəhmə xanım elə sağlığında necə Yaşar Nurinin imicini qoruyubsa,
necə ona fədakarcasına məhəbbət, sevgi veribsə, diqqət, qayğı göstəribsə, elə o dünyasını dəyişəndən sonra da ona qarşı sadiq qalıb. Çox. Elə sevimli aksiyorumuz Çingiz Əhmədov da müsahibəsində deyir ki, biz Yaşar Nurini harasa çağıranda mütləq Rəhmə xanıma zəng eləyərdik. Bəli, bəli. 2000-ci illərdə yeryüz məlum verilişim var idi. Mən ona zəng eləyirdim ki, Yaşar, sənə gözləyirəm filan verilişdə, mövzu filandı. Dedi, gələrəm, bir də görsən, qaçırdı, gəlmirdi. Amma işimi qururdum Rəhmə xanımla. Özünə demirdim artıq. Rəhmə xanımın işlərimi qururdum, yəni zəng eləyirdim ona. O mənə deyirdi ki, sadəcə mövzunu və saatın vaxtını, narahat olma orada olacaq. Gəlib çıxırdı. Shakespeare'in Hamlet əsəri qoyulurdu. Sən demə, bizdən sonra bir 3 ay sonra Yaşar müəllim də oynayırdı Hamlet'də. Eyni rolu oynayırdıq, məzarçı obrazı. Bu mənə zəng elədi ki, deyəsən, siz bizdən bir ay tez oynayacaqsınız. Dedim, hə, dedim, mən istəyirəm sənə gəlin baxım. İstəyirəm sən eləyəni mən eləməyim, mən eləyəni sən eləməyəsən. Gəldim tamaşaya, pərdəni balaca araladım, gördüm ki, üçüncü sırada oturub. Pərdə açıldı, məzarçı çıxır yuxarı. Qəbir qazıyandı, qəbir qazı ilə edirəm. Orada heykəl var, kəllə var. Mən götürdüm kəlləni, dedim ki, Hamlet qədəş. Bir də gördüm, Yaşarın bir sesi gəldi, qeydi, vay. Dedim, bilirsən bu kimin kəlləsidir? Hamlet də irişim qalıb, çaşıb gelişir, yoxdur Hamlet qədəş falan. Qeydi ki, yox. Dedim, götürdüm kəlləni, dedim, məmə qurban olsun sənə. Yaşar ikinci kərəm belə deyə, vay, bu Yorikin kəlləsidir, mən deyəndə Yaşar bir də gördüm, hır-hırla əlini tutdu başına, çıxdı bayra. Çıxdı bayra, cəmaat indi hırıldayır zalda, bu da gülür, bu getdi ki, gəlir zakulistə mən tərəfə. Yaşar gəldi, qucaqladı mənə, qeydi, ay əclav, sən neynədin, mən öldüm ki orada, indi mən nə deyim səhnədə sabaları tamaşa qoylandı. Onu hara gedirdi, hansı yerdə olanda, məkəndə olanda, hansı verilişlərdə olanda dedi ki, mən Çingizə demişdim, gəlb sənə baxacaqam, sən eləyəni mən eləməyəm, mən eləyəni sən eləməyəsən. Və Çingiz mənə başıma bir oyun getirdi ki, məmə qurban olsun sənə. Hər zaman o atasının problemləri beynində idi hər zaman ki, Məmməd Sadıq indiyə qədər ad almadı getdi. Çox yaxşı yadımda dedi, amma mən bütün adları almışam, onun ruhu şad. Yaşar gözəl aktör idi, gözəl sənətkar idi. Mən indi istəyərdim ki, o sağ qalaydı, o ilə nəsə oynayaydı. O sağ qalaydı, ondan nəsə oynayaydı. Şimdi mən özümlə... Həsrətinin iskilini çəkənlər hələ də var, bir də ondan qalan xatirələr var, ondan qalan sevgi var, böyük bir sevgi var. Mən bir şey deyim, mən də xatırlayıram, Yaşar müəllimin özünə məxsus aksesuarları var idi və onları çox sevirdi. Bizim də o yüz layihəsi olaraq qonaqlarımıza həmişə doğma insanlarının əşyasını hədiyə edirik. Sizcə, Ülkər xanım, bax, orada nə ola bilər? Mən atamın sevdiyi iki şey olub. Nə? Təsbih üzük. Götürün, o sizin də açın. Biz onu sizə hədiyə olaraq, yadigar olaraq veririk. Mən ümumiyyətlə həmişə deyirəm ki, mənim atam mənim qoruyucu mələyimdir də. İndi bu təlisman kimi, bu da elə ondan mənə olsun. Düşünürəm ki, hələ düşərli olsun mənə, indən belə. Hələ öz üstümdə gəzdirərəm bunu. Bir məqamı xüsusi olaraq qeyd eləmək istəyirəm ki, Yaşar Nuri sözün əsl mənasında qəliz bir insan idi. Ona görə də onun dostları da seçilmiş idi. Bəli. Ən yaxın dostlarından biri də Həsən Turabov idi. Xatırlayıram ki, Həsən Turabov özü də Yaşar Nurini həddindən artıq qoruyardı. Amma bir məqam var ki, elə o üzə də onu yuxuda Həsən Turabov çağırıb.
Yaşar məndən xahiş elədi, xəstəlikdən öncə idi. Dedi, Cahangir, orada bir əsər var, Yaşar nə yaşar, nə yaşamaz Türkiyədə. Dedim, var. Mənə bir çap olunmuş, böyle basılmış bir kağız da verdim. Baxdım, gördüm, silinmiş belə 30 dəfə materialın üstündən getdi. Mən bilirəm kimin əsəridir, mən bilirəm o əsəri. Yaşar nə yaşar, nə yaşamaz. Mən istəyirəm, deyir, onu oynayayım. Qismət olmadı mənim onu hazır. Dedim, mən istəyirəm, sən hazırsa biləsən mənimlə onu. Yəni, bir rejissor kimi. Amma qismət olmadı. Yaşar onu hazırlamaq, ondan sonra onun xəstəliyi başladı. Əməliyyatdan öncə İstanbul'a yanına gelmiştim. O zaman bizim başkonsolosumuz, İstanbul başkonsolumuz Həsən Zeynalov. Həsən Zeynalov da həyatın təsadüfü ilə mənim əskərlik dostum. Yaşar kimi bir sənətkar gəlib, Həsən müəllim də sənətə, insana çox dəyər verən bir insandır. Haradasa tez-tez gedib deyilmiş. Bir gündə mən gəldim, bir yerdə getdik. Rəhmə çıxdı bayrə, mən onun yanından çıxandan sonra dedi, can, yalla sənə can sağlığı versin. Neçə gündür qanı qara idi. Sən gəldin, bu adam deyişdi. Mən girdim içəri, dəmə bunun başına onu getirdim. Eləmə, qışqırır və günür, danışır. Qucaqlamışam onu, görürəm ki, morali yerində döndə. Qanı qara deyir. Mən bilirəm axı, Yaşar hardan su içir, hardan bunun canı, necə deyim sizə, enerjisini alır. Yatağında belə itələdim onu, amma həkimlə danışmışdım ki, dedim ki, belə normaldır, amma ağır keçir. Girdim yanına, uzandım. Neyinirsən, zarafat, falan, falan. Yaşarın rəngi değişdi. Biz bir yerdə olanda başqadır. Bizim ikimizin söhbətinə, zarafatına insanlar kənardan baxanda zevq alırlar həmişə. İndi onun haqqında danışıram. Mənim indi elə zarafat edəcəyim, onda bunu qalmadım. Yaşar başarısızlıqdan üzülürdü. Üzüldüyünə görə kövrəlirdi. Həmən onu düzəltməyə çalışırdı. Kimsə onu zəif görməsini istəmirdi. Hər zaman güclü olurdu. Azərbaycan sənətində çox böyük izi qalıb və bu iz onu ölümsüzlüyə götürəcək. Əsas sənətkarlar heç vaxt ölmür. O qədər özümü güclü göstərirəm. Bəzən həqiqətən də o güclü olmaqdan belə yoruluram. Mən onun dünyasını dəyişəndən sonra sanki çox şeyləri gördüm və çox şeyləri hiss elədim. Mən sizdim, mən bugünə qədər yaşamamışam. O qədər pambıq içində böyüdüb bizi. Yalan bilməmişəm, nə bilim. Mən heç cür atam, atasızlığı qəbul edə bilmirdim ki, mən necə atam yoxdur. Görək, Rəhmə xanım yaşarsızlığı qəbul edə bilib, yoxsa yox. Görək, o üzə nə danışdı. Bəlkə də o elə Allahın işidir ki, belə gətirdi. Onun həyatını dəyişdiyi an mən yanında olmadım. ...2006'dan 2012'ye qədər mən onunla ürəyimdə, onda başa çıxdım ki, sevgilindədir. Çünki o tamamilə dəyişmişdi, xasiyyətdir, tamamilə. 6 il ərzində mən heç inana bilmirdim ki, həmin Yaşardı. Mən deyirdi, Rəhmə gələndə asılı ol. Birdən ayağın altında nəsə qalar, yıxılarsan. Evdən çıxdığını qazı söndür, birdən nəsə olar. Mənəm ne eləyəndə, ne indirdim, ha? Heç bu Yaşara uyğun şeylər deyil. Otururdum yanda xəstəxanada, divanda, Rəhim oturmuşsan, ayağının altına stul qoy, rahat otur günə. Amma bilim ki, sən oturmuşsan. Ondan çox bilsiz oyunbazlıq edirdim o xəstə olanda. Da onun Türkiyədə başına dolanmaq, fırlanmaq, öpmək, qucaqlamaq, hamısı orada bütün tibb bacıları, həkimlər dedi ki, siz onu ruhən yaşadırsınız. Xasiyyəti çox ağır idi. Çox. Çox nadir hallarda bizimlə zarafat eləyərdi. Çox nadir hallarda. Qışqırmağı da olub. Yeri gəlsə, kobud rəftarı da olub. Kobud rəftar o deyir ki, nəsə, sözlə filan, o da ki, səbəbsiz. Əsəbləri yerində olmayan tamaşadan gəlib hissedir, mən nə deyim. İçəridə girən kimi bütün ışıqları söndürürdü. Oturmuşuq evdə, ışıqdır da, deyir, yox, mən belə istəyirəm. Məsələn, ışıqları söndürürdü, telefonu da çıxardırdı ki, heç kim gecə heç kimlə danışmasın.
Mən həyatı boyu onu anlamışam. Tamaşadan gələndə mən o gələn kimi istəməzdim ki, o dəqiqə evə gəlsin. İstərdim ki, getsin, gəlsin, biraz dəyişsin. Yəni ki, çox işlər olub. Yəni ki, gec də gəlib, tez də gəlib, keyfdə də olub, məclislərdə də olub. Yəni bunları bütün mən qəbul eləmişəm. Kaş ki, yəni o sağ qalaydı xəstə kimi, o arabada gəzərdi. Kaş ki, amma yanımda olaydı. Bu kaşkilardan biri o idi. Heç kim olmayanda ola bilsin, oturum, mən ağlayayım. Amma mənim göz yaşımı nə qızlarım görür, nə də ətrafındakıları görə də bilməz. Çünki mən onu optimist ruhundan yaşadıram. Gülürdü, gedirdi, axşam məsələn gəlirdi işdən, indi zarfat yana. Deyir, yox, səndən yaxşısını tapmadım. Yeganə adam idi, həmişə mənim boynumu qoyurdular ki, Firəngizlə oynadığı rola görə qısqancılıq ola bilər. Tamamilə olmayıb, tamamilə. Çünki mən onun oynadığı Firəngizlə səni axtarım tamaşasına, tamaşaçı kimi baxmışam, həyat yoldaşı kimi yox. Girirdim o hadisəyə, çıxırdım. Heç fikirləşmirdim ki, o Firəngizi sevə bilər məndən. Nə rolunda hissi olub. Çünki o hissi o yaşamasaydı, o rolu oynaya bilməzdi. O hissi də Firəngizə yaşadıb, Firəngizi məcbur edib onu oynasın. Onun bir sözü var, həmişə deyir ki, həyat kino kimidir. Həmişə ən maraqlı yerində bitir. Bax, mənim həyatımı da ən maraqlı yerində mən yaşarı itirdim. Hansı ki, o vaxtda o mənə lazım idi. Mən belə baxıram ki... Siz inanırsınız ki, bu orada çəkiləndə bu söz bizim orada hamımız o qədər təsir elədi. Mən o söz mənim oradan çıxandan 2-3 gün beynimdə fırlandı. Hətta gəldim dostlarıma, dedim ki, biz anam orada belə bir söz dedi də. Amma Ülkər, balacası siz olsanız da baxıram ki, Rəhimə xanım üçün evin ərköyünü elə Yaşar Nuri idi. Bəli, mənim atam onun uşağı idi. Amma onu yataqda görmək hamı üçün çox ağır idi. Mən ümumiyyətlə ona baxmırdım ki, üzünə baxmırdım. Yəni, onu bayaq onu deyirəm ki, onun axırı cəbə halı istəşəndə o evdə idi. Mənə mamam zəng elədi ki, atamın vəziyyəti pisdi, gəl. Çox halı pis olub onun, dəfələrlə halı pis olub. Amma sən demə, bu onun son gedişi idi. Mən getdim, bizdə bir... Elə o gedişə bərabər baxaq. Bayaq deyirəm ki, o evdə halı pisləşəndə mən istədim onunla iki kəlmə söz danışım. Amma gördüm, belə yuxarı baxır. Qız da oksigen, tip bacısı, onun oksigenlə Türkiyə idi xanım. Oksigendir, Yaşar, abi deyirdi, Yaşar bəy. Yaşar bəy, nə olar, daha da durun, daha da durun, türkçə deyirdi ona. Mənə baxdı, sonra belə gördüm, indi nə qədər yəni yadımdadır. Göyə baxdı, dedi ki, mənə çağırırlar, mən gedirəm. Yəni, bu sözü mənə dedi. Mən Zərif idi qızına da. Dedim, Zərif, babam ölür də. O da mənə belə baxdı. Mamam da evdə yox idi, mənim tükana çıxmışdı, ara çıxmışdım. Xəstəxanasına artıq zəng eləmişdi, oradan durdular, gəldilər. Anam da gəldi, çıxdı, hələ onu arabaya qoydular. Hələ inansız o qapıdan ki, onu aparandı, bir an onu da belə baxdı mənə. Son baxış oldu, eləm. Heç üzrə gəlsəz, nə düşünürsünüz, nə deyərsiniz ona? Bir neçə saat öpərəm, qıcaqlayaram, qoxusunu alaram. Ülkər, o yüz komandası olaraq biz sizi o yüzlə qarşılaşdırmaq istəyirik. Qoruyucu mələyim dediyiniz atanızla üzrəsiz. Thank you.
Bəzən gerçəkliyi qədər o qədər inandırıcıdır ki, bəzən yuxu qədər o qədər bir anlıqdır, xəyalidir. Elə bu an gözəldir. O yüzdən boylanan o yüz üzüm məndən niyə döndü? Gedişinlə içimdəki həyat adlı işıq söndü. Anladım ki, o yüz, o göz, o söz imiş mənim olan. İndi ancaq şəkillərdir. Xatirədir səndən qalan. O yüzdən boylanan o yüz. O yüzünü görmək üçün yuxuda hey çırpınıram. O yüz, bu yüz. Ya aylarla heç gəlmirsən, ya gəlirsən səssiz, sözsüz. Bu qədər intizar bəsdir. Ya üz, ya düz. Uzadıram, əlim çatmır. Bu yandan, o yana, o yüz. Sənsiz yaman darıxmışam. O yüzdən boylanan o yüz. O yüzdəkilərlə bir gün üz-üzə gəlmək ümidilə. Həqiqətən də, nə bilim, insan əslində, bilirsiniz necədir, mən onu yuxularımda görəndə heç o yuxudan ayılmaq istəmirəm.